izleyiciler, kanal videomuza hoş geldiniz. Aziz izleyiciler, biz şimdi sizinle nerede oynayacağız? Oynadıktan sonra uduzan, yani udan uduzanın belinden bu soyuq suyu tökəcək. Tez keçək oyuna görə nə tər olacaq? Birinci atacağız, kiminki daha yüksək rəqəm olsa, o birinci başlayacaq. Qardaşım başlayır. İzləyicilər, gördüyünüz gibi mən uduzdum. Qardaşım qutardı, məndə 6-da bir başım qaldı. Yəni ki, soyuq suyu bacının belindən dökəcəm. Ayda, mən lov cəzanı unutum, yadımdan çıxmışdı. Dök, çoxlu dök, ağzına kimi. Ağzına kimi.